Bismillahirrahmanirrahim. Əgər bir nəfər Ramazan ayında xəstə oldu və oruç tuta bilmədi, təbii ki, belə olan halda şəriətimiz də icazə verir ki, bu şəxs oruç tutmasın. İndi fərzimiz buradadır ki, bu şəxs xəstədir və oruc da tutmuyor. Gəldi zöhr namazından qabaq bu adam sağaldı. O xəstəlik ondan getdi. Artıq özünü yaxşı hiss elədi. Zöhr namazından qabaq hiss elədi ki, mən sağalmışam. Və fərz eləyək ki, bu vaxta qədər, yəni o zöhrə qədər heç nədə yeməyib. Səhərdən heç nə yeməyib və artıq da sağalıb. Bu şəxs həmən günü niyyət eləməlidir ki, bu günün orucunu tuturam qurbətən iləllah və oruç tutmalıdır. Həmən günü oruç tutmalıdır. Vacibdir, həmən günü oruç tutsun. Amma fərz eləyək, bu şəxs zöhr namazından sonra yaxşı oldu. Zöhr namazından sonra hiss elədi ki, artıq mən yaxşıyam, xəstəliyim aradan gedib. Bu surətdə necə? Buna həmən günü oruç tutmaq vacibdirmi? Buyururlar, xeyr, vacib deyil. Sadəcə bu günü əvəzini tutacaq, qəza eləyəcək. Ramazandan sonra həmən günün qəzasını eləyəcək. Əssalamu aleykum və rəhmətullah.